Если желание. Если сын до завтра хотели, сразу приятного аппетита. Бывает такое. Комментарии пиши. Аня Фалан, Бисинда Цахырых. Siz gözdəsiz onda yaxşı. Sizə lazım bir sekunda, bizə də çox sekund. Daha ças oladı. Bildiniz? No, görsünüz sizlə. Paka! Salam dostlar, necəsiz? İnşallah yaxşısız, şükür biz də yaxşıyıq. Ayan orada, mənim əvəzim orada deyil. Sözlərmə. Bugün vloguma açmamın səbəbi o bir sevə gedirik yenə. Bu da hələ uşaqlarla gedirəm. Orxan böyün işlədi. Şeydir. Açar götməliyim, çıxırlar evdən. Demək olar ki, çay belə də qaldı var. Çıxırlar. İndi özümə bir ki təmizlik vasitələri götürmüşəm. Atdan futbol kasını geyinib ki, orada bir deyisi onlar çıxadar. Şeydir, hə. Dedim uşaqlarla gedim. Uşaqlar da çoxdandır. Ora darıxırlar. Deyirlər biz istəyirik orada öz o bir şeyi bir görək. Əvvəllər lap birinci qalanlar əhali dostu kimi belə gec-gəl edirdik. Gedirdik ora qonaq kimi gedirdik. Bunlar belə öz evimiz kimi getməyi istəyirdilər. İndi dedim gedək. Mən də biraz bəlkə əl gəzdirəsi olsam əl gəzdirərəm evə. Bunlar da biraz fırlanar öz evimiz kimi. Görürlər də şalar. Yoxumda stolinar. Это тоже наше. Это наш. Да. А стулья не наши. Стулья тоже наши. Просто... Ой, тетя, мама, я помню, вот здесь вот все время открывала. И я не получила. Я тут спала. По креслу на забора, едем дальше, бля. Мама, сам все время отслушал. А вы не открыли свободно? Ну, дальше, бля, выиграла. Слышь? Не трогай, Айси. Мама, я помню, я здесь была, я открывала дверь. Диван с тем занятым она сразу утром. Bugün burada ən əsası, yəni vlog çəkmək niyyətinə düşməyimin səbəbi bu plintuslar oldu. Yadınızdadırsa o dəfələr gəldik, biz bura yapışdırdıq, baxın, yenə təmizlik eləyiblər, görür. Serona biraz yağlı fasını tutarlar. Ay, ay, ay. Nəysə, şeydir. Buranı mən düzəldəndə göstərməmişdim axıra kimi. Ayın o qədər danışır ki, ayın demə biraz az danışdım. Ev boşdur, deyə eho verir. Ayın o tərəfdə danışır, səsi burada mənim işləyir. Hə, bunu biz düzəldəndə, hansısa birini yapışdan da göstərmişdim. Sonra tanış burada ən birinci qalan evdə, o da çox əzir çəkmişdi o plintusuna. O dedi, axıra kimi niyə göstərmədin, deyir, çox maraqlı idi da, yəni dilimin başa düşməsələri də baxırlar, çox rus dostlarımız var, onlar baxırlar videolarıma. O demişdi, indi çəkdim, baxsa görər, belə olubdu, yəni pis olmayıb, ən azından, yəni daşdı, ərimir. İstilik varanda da heç nə olmur. Yaxşı qalıbdır. Olay tapşırmışam ki, elə tapşırmışdım ki, biraz təmizləyib çıxıblar evləri. Görünür ki, noseramı biraz keylik olsa da, məsələn, bura bax. Yenə biraz toludum. O biraz setka köhnəlib deyir, rəngi qısaxlayıb. Bu ağrı belə tam göstədəmirəm ki, oranda da. Çay ləkələri tutubdu, quru şeydən töktüm, sürtüm, görüm, gedəcək, görünür ki, çox kəsib dirənç. Biraz gedir, hə? Hə, gedir. Gedir biraz uzaq. Mən belə bunu çox ləkə olanda bu pastanı təmizləyirdim. O quru pasta yaxşı təmizləyir. Çay ləkəsini belə mat yerləyir. Aşkində divanı silir. Bizlər burada görsənir, görsənmir. Mən biraz yığdığım kir burada belə. Bu da evdə bu dəfə bezlər
Spesiyal bezlər gətirməmişəm evdə. Lazımsız koftalar var idi. Onları kəsib gətirmişəm, kəsmişəm. Onları işlədirəm, atacam. Nə demək istəyirəm? O dəfələri vaxtım olmadı da. Yəni, kuxunanı falan təmizlədim, elədim, hamam, tuvalet. Amma buraları dəymədim. Pəncərələr qara-qara alıb, padagoniklərin rəngi dəyişdirdi. İndi sürtürəm də, yəni tam getmir. Rəngi ağarım da o dərəcədə. Buralar da biraz tiklidir. Bunlar sürtəcəm, niyə sürtürəm məqsəddə? Çünki görürəm ki, üst-üstə yığılıb, yenə rəngi kəsibdir. Yəni, başqalarından o yana öz malımız yanı təmiz saxlayım. Çünki görünür ki, bu illər keçdikcə oturur üstünə, rəngi dəyişir, sonra heç ağarmır. Onun üçün biraz heçim, bu köhnə çişlərini təmizləyim. Baxın, pəncərə içəri tərəfdən darcı şeyləmişəm, indi düzdür, sürtmüşəm bu pastayla. İçəridən elə bir yağış yağıbdır. O qədər çiləm ki, şey var. Bu evin içəri tərəfindən necə ola bilər? Bu su hardan tökülə bilər? Nə tərif bura gəlib, burada ləkə qala bilər? Bunların da çirki təmizlənmədi. Mən görsənir. Elə görsənmir. Bolemiyyə. Bolemiyyə nə qədər çir çıxdı, çıxmadı. Amma bunlar təmizlənmədi buralar, rəngləri. Bu kəf də ki, çox möcüzədir. Nə tərif kəf tuta bilər pəncərə içəri tərəfdən. Eşi tərəfdən silmişəm, eşi tərəfdən heç yox idi içinə. Bu içəri tərəfdən də çox maraqlıdır mənə. Mən eşi tərəfdən heç nə silmirəm, təmizləmirəm. Burası içəri tərəfin kəfini istədim, təmizləyəm, təmizləmədi. İynədim, pərdəni söhdüm. Burada, bu divan dalında orada bir dənə, o bir İspaniyədə balaca divan var, onun batuşqası var idi. Gözümə deyim, nə vaxtdan deməncə bu divan dalına düşübdü, bu dalına götürülməyib, orada toz basıb, buranı yığışdıranda şey elədim, gözümə sataşdı. Götürdüm, pərdəni də çıxatdım, görünür, pərdə də çox, heç kəs yumayacaq da, yəni heç kəs bura köçüb, çıxıb, girəcək, tozun içində də durubdu. Dedim, özümüz rəngi ruf açılsın bir, buraları da silirəm, bu işva bura var, amma bezi yoxdur mən o. Şeydən, koftanın sokunu atmışam, ondan sildim polları, bütün torpaqdı. Yəni, bu torpaq nə təri? Yəni, tozdur belə. Əyağı qorsan, hiss eləyirsən, da. Valla, baxma mən. Hə, onun sildim. Kovrikin üstünü belə biraz zibilini çalışdım təmizləmək. Yox, biraz kömək eləmədi. Bəzi yerləri belə şey oldu, bəzi yerləri qaldı tozu. Qarıcı belə polları da dedim, silim. Bu buralar şeydir, lipos qaldı, bu yapışıq bez, heç olmasa yaxşı normali durur üstündə silə bilirəm. Tozdur hər yer. Hələ bu üçüncü deyə silməyəm. Üçüncü silişim. Burada bu batuşqanı atdım, beləncə paraşok yoxdur. Paraşoksuz dedim, yuyum. Ondan sonra da yudum, daha doğrusu yuyulub çıxıb, oca qutarıbdır. Bunları da sökəndən sonra əsili yolladım, paraşok alsın. Dedim ki, alsan heç olmazı bunda indi, bəlkə pərdən yuyaram, qutarar. Axırda bəlkə mən təzdən paraşoklu şeylə axtaram. Bir də təmiz yuyar. Oy, şey düşdü bu dalına. Belə. Dedim, təmizlənsin, evin havası nəsə xoşuma gəlmir. Havası ağırdır. Görünür ki, bu kovriki falan da salıb da işlədiblər. Onu da yuyacam, hamısını yuyub atacam. Yəni, qorusun da, yəni pərdələr sıraz asacam. Nada atarım, balkona gedərəm. Paraşok gəldi, attım pərdəni, birini pərdə yusun, sonra o birisi pərdəni də çıxadıb atacam. Sonra bəlkə buna attım, təzdən paraşoklu yusun. Ay, senin özlərini də kurasan alıblar. Hə, silmişəm. Bugün kuxunuya belə baxanda, demək olar ki, belə stolun üstünü silmişəm. Elə bir şey eləmədim kuxunanın. Şıqafın belə üstünü, tozunu alan kimi bir şey eləmişəm, yəni təmiz idim. Buralara əl çox şey eləmişəm, bunu niyə göstərəm? Tuvalətin içinə, yəni elə bir stres var, heç nəyim yox idi deyə. Bununla fısqırdım, dedim ki, nə olacaq? İnarsız bir açdı, sarı şey var idi, ləkə var idi, belə su axan yerində. Düzdür, belə tam belə istədiyim kimi təmizlənmədi, yəni içi göstərməyəcəm tuvaləti. Belə... Dedim, göstərə də bilərəm, prosta nipriyat nə olar.
Demək olar ki, yəni Ceyn'dən əvvəlki anından çox qat-qat yaxşı oldu, təmizlədi. Sarısını falan apardı. Diblərinin də sarısını qəhşə apardı, qarı idi, qırıqlarını belə sarıları. Amma şeydi, mən qaz üstündə olsa, yəni kömək elədi ora. Pəncərələrin də, patokoniklərinə də bundan fıskırtmışdım, yumuşdum. Həm o Pemalüksdən, həm də bundan. Oyun çəkim də belə bir ağardı, təmizləndi. Qıraqla, içində də şey qalır, köpük. İçində də belə o şeydən var, dərman. Köpük, hər suyu fırtdı, köpük asır, tam qəşək görə bilmirəm içini. Görsənə bir, amma yana şey oldu, təmizləndi. O şotkunu falan da tulladım, indi buradan keyləsəm, ərinməsəm, bir dənə təzə şotka alıb gətirib qoyacağım, ya da ki, sonra alıb, gəlib eləyəndə gətirib qoyaram, yenə qoymaram, özləri alır, qoyar kim kürçür. Pəncərəyə tutamıram. Şeydi. Pərdəni yudum, evin havası ilə təmizləndi belə, paraşok isi gəldi, rəngi də biraz açıldı pərdən. Gözdürəm, indi o birisi pərdə yuyulsun. Çeylədim, batırqan atmayacam, təzdən paraşoklu yuyulsun. Baxdım, belə təmizdir, yəni tozu elə bir tozlanıb orada. Tozu da su ilə təmizləndi, dedim, bir də neçə saat oturub onu gözləmirəm. Attım balkona ilə, qurusun. Bunu da asım, gedim. Ondan bu evin təmizliyi mən durub belə dibdən, daşdan, təm belə öz evim kimi təmizləsəm, qutarmaq bilməz. Buranı silirsən, oradan toz sıxır, oranı silirsən, buradan toz sıxır, hər şey diblər belə tozlanıb da yanı başa düşürsün. Ona görə qutarmır. Ay, sen də tutur, bax. Belə. Ona görə də... Yusun, sərim, gedə evə. Bunlar da acıbdır uca. Məndə yox. Sən acmamışsan? O kurasan yedi, doydu, amma bu kurasanla doymadı. Məndə qal. Ay, siz üzümü nətən qorsan? Siz səhətdə mənim nipirətmədi, nəsə? Mənim soqsun, bizim soqsun videolarımızda mənə hər şey qıyam. No, sildin, sərimdə nəsə belə, elə belə silinib qıyam. Yürəmə yatmış, elə belə otmuşam. Mən bax, qozlu bir trava. Son olaraq kovrikləri də atdım, yusun, bunlar da elə, oraya 6 dəqiqəsi var, bunlar da atdım balkona, şöyət yedək, uşaqlar da orada darıxır, iqra oynamaqdan da beziblər, oraya yoruldum, çıxdıq, evə gedirik, acmışıq, yenə uşaqlar doymamışdı özlərinə, indi onu tanıqlar, mən də belə bir şey almışam. Var oğuna. Ayə ki, evə gəlib çıxa bildik. Şeydi. Bir şey aldım bazardan. Həm meyvə. Baget, baget. Orada elə o evin yanındakı bazara da girdim. Biraz meyvə falan aldım. Bura dediyim poletə uzunca belə şotku aldım. Qabı ilə təzə olsun. Tamam abone ol. Özlənci bilinmirdi ki, nə idi. Bunlar da soğan halqaları. Onu istərdilər. Aldım. Meyvə aldım, brokoli, bir də cün kərəmi aldım, brokoli aldım. Onda Aysel istərdi. Mən tufqəyə bunu qaynadıram, tufqəyə qoyuram. Kartoşka, köç, bunlardan da eləyirəm, bunu bilməm, eləyərəm yanına, bəlkə bir dənə kartoşka belə çox az eləyəcəm, çünki o yediyimiz yolda buqlar tutdu oca məni, iştahımı küstürübdü. Aysən də deyilir ki, papa yax, evdə yoxdur, heç olmasa papa bilir ki, belə şeyləri yiyəndə əvvə ki, elə bir dənə əslib qaldım, krema 20%-lik, yəni bunu tufaq gəli qoyanda üstünə belə ondan töküb pindir törkalıyıb, böyle geçen olur, daxta olur. Ondan biraz indi eləyərəm. D vitamini almışam deyəsin ilə ancaq. Limon almışam, kivi aldım, mandarin aldım, bir də nar aldım. Belə. Bir dənə də krem yolda, yəni girdim mağazindən aldım. Dedim sən ki, yolda vurum, evdə yadıma düşmədi. Çünki əllərim nə gün dəydi, əlimi sabun da aparamamışdım, paraşokun əllərimi yumuşdum. Əllərim nə belə
şeydi. Çok az eləyəcəm, birazını da saxlayam, sonra eləyərəm, brokerdən də az eləyəcəm. Qadağan elədilər paylaşım eləməyə, neçə vaxtı az paylaşım eləyirlər. Yəni, mənim də başımı qatan bir şey də yoxdur, elə də tam ofisiyal, hansısa rəsmi açıqlama olanda onu açıqlayırlar, ondan xəbərimiz olur. Yani çox da belə səhərdən axşama əsgərlərin videosunu, ya hərbi və müharibə videoları paylaşılmır. Yani bir tərəfdən yaxşıdır, onların əsas həyatı, onların əsas işidir, düz qaydasında geçsən, bir tərəfdən düzdür. Adam yenə fikri qalırsa, deyirsən, görərdim, bilərdim, haradadılar, hansı toçuya atadılar. Bax, beləndirsən, maraq gəlir, amma yox, görməsək yaxşıdır elə. Əsas onlardır, işlər düz gəlsin, Allaha qurbanı tutarsın bu sağ salamat papaqlarımızı Allah hamı sağ salamat evinə qayıtsın. Nə bilim, çox çətindir bu dəqiqə bütün yəni, Azərbaycan olaraq yox, bütün millət olaraq deyim, çünki fərqi yoxdur Azərbaycanda yaşayan, yaşamayan hamı o vəziyyətdədir, hamı bu dəqiqə çətin vəziyyətdədir, həddindən artıq çox çətin vəziyyətdir bu dəqiqə, nə bilim. Allah axırımızı xeyr eləsin, biraz nəsə mən uca belə gözüm qorxub deyirəm. Yəni bu torpaqlar alınsa da bunlar dayanmayacaqlar, bunlar yenə mülk vətəndaşları deyim belə vuracaqlar. Məsələn, pəstəyən nəsə bir şey eləyəcəklər. Terror aktı Azərbaycanda başlayacaq. O necə ki, Türkiyədə, necə ki, başqa nə bilim, neçə vaxt. Bəzi-bəzi Ukraynalarda belə partlayışda, nə bilim, atışmalar olurdu, hələ də davam edir. Növbə bizimkiymiş. Əzər, mən belə başa düşürəm ki, torpaqlar alınsa belə bu biraz bir müddət davam edəcək. Sınav qoyum, bir burun qaynasın. Pəndirdə törkaladım. Bu yemək, soruşsan ki, brokoli, gülçələr mənə. Yəni, diyet yeməyi, arıqladan, sağlıqlı bir yeməyi necə sağlıqsız eləyərəm, sağlıqsız eləyərəm, köçəldən eləyərəm, bax, bu da reçəkdir. Yəni, slivka, pendir, belə tam bir kalori olur, da kalori bombası olur. Nəsə, çox qaynadı deyəsən. Qartışqalar görürsən, pişəcək, süpət eləyib. Buna çiğdən də qoymaq olar, prosta brokoli ilə, külkələrlə belə qaynayanda sonra bir pis hissi var, o gelir. Amma qaynatmayanda bir nəsə onun özünə məxsus hissi qalır, o da biraz çox xoş yanır. Onun görə qaynadıram mən. Qoyuram tufovkaya, bir balda da süt döktüm, şeydir, sonra pişən sonra pendirini tökəcəm. Uy, hamur. Yemək son halı, pendiri tökdüm üstünə törkaladım, döktüm, bir çıxışda ərisin, sonra götürəcəm. Şuna Aysel'i qoydum, Aysel'i yesəm, bayaqdan gəlir, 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 pişmədi, pişmədi. Qaranlıq düşürdü, yaşıq tapa bilmirəm bayaqdan evdə. Videomu bağlayayım, vlogumuzu sonlandıraq. İnşallah sevərək bəyənir izlədiyiniz bir vlog olar. Sağ olun, hələlik. Gələn vlogda görüşərik inşallah.